بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين والجنة للمطيعين والنار للعاصين والملحدين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى آله الطاهرين سيما بقية الله في الأرضين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين وجد bildiğiniz kimi çok mübarek, mukaddes, alamettar bir gecedi. Evvela bu gece cuma akşamıydı. O cehete göre bütün cuma akşamlarında Allah'ın rahmet, bereket, merhamet kapıları açıktı ve açılır. İkinci, bu gece ihtimal var Kadir gecesi yola. Ve üç geceden biridi. Kadir gecesinin bu gece olmağı ihtimaldi ki ya bu gecedi ya 21. gecedi 20'den 21'e geçen gece ya da 22'den 23'e geçen gecedi. Elbette başka günlere de ihtimal var. Lakin bu üç geceye ihtimal çoktu. Ve bir de ki bu gece İslam dünyasında çok büyük bir hadise baş verip ve o budur ki Peygamberin vesisi dünya Müslümanlarının belə deyək xəlifəsi bir iddənin birinci imamı ve bir iddənin de dördüncü xəlifəsi zərbətlənən bir gecədi. Ona görə də bu gecə çox mühümdü. Mən Qədir gecəsinin barəsində əziz müminlər üçün, qardaşlar üçün bir neçə cümlə Quranın ayələrindən və Qədir gecəsinin nə olduğu barədə keçən illərdə danışsam da yenə də ehtiyac var. Bəzi möminlər mənə buyurdular, xahiş elədilər. Hətta bir mömin dedi, fikirləşmə ki, bu sözləri bildir demişəm, bu il başqa söz deyəsən yox, həm eşidənlərin yadından çıxıb,
çoxunun yadından çıxıb, ya eşitdiklerinin çoxu yadlarından çıxıb və həm də bir iddə eşitməyib, təzə gəliblər, təzə tanış olurlar və istədi ki, mən Qədir gecəsinin barəsində bir qədər söhbət eləyim, Quranın ayələrinə və hədislərə əsasən. Qədir gecəsi bizim üçün neçə dəfə Quranda zikr olub. Əvvəla mübarək Ramazan ayında olmağı bizim üçün deyilib. Quranın nazil olmağı. Bəqərə surəsinin 185-ci ayəsi belədir. Şəhru Ramazan əlləzi unzilə fihil Quran. Mübarək Ramazan ayı. O necə aydır? Əlləzi belə aydır ki, unzilə fihil Quran. Bu ayda Quran nazil olub. Quran bizə deyir ki, Allahın ayələri bizə buyurur ki, Quran Ramazan ayında nazil olub. Bu bir söz. Əlbəttə hədislərimizdə var ki, başqa kitablarda hamısı Ramazan ayında nazil olub. İmam-ı Sadiq əleyhissəlam buyurur, İncil Ramazanın 6-cı günü, Tevrat Ramazanın 12-ci günü, Zəbur Ramazanın 18-ci günü, Quran isə Qədir gecəsi nazil olub və bu ayədə də biz oxuduq ki, Quran Ramazan ayında nazil olub. İkinci ayə belə buyurur. İnna ənzəlnahu fi leylətil qədr. Quran Qədir gecəsi nazil olub. Yəni Qədir gecəsi Ramazan ayındadır və Ramazan ayında Qədir gecəsində Quran nazil olub. Bu iki mətləb, üçüncü ayə belə buyurur. Duhan ikinci ayə, İnna ənzəlnahu fi leylətin mübarəkətin. Buyurur, biz Qur'anı nazil eləmişük, mübarək bir gecədə. Bu üç ayənin nəticəsi budur. Quran Ramazanda nazil olub. Quran Qədir gecəsi nazil olub. Və Qədir gecəsi mübarək bir gecədir. Niyə mübarəkdir? Çün özü buyurur. Buyurur, Leylətul Qədr xeyrun min əlf şəhr. Qədir gecəsi min aydan üstündür. Əgər bir insan Qədir gecəsində ibadət eləyir, onun ibadəti min ayın ibadətindən əfzəl və üstün sayılır. Min ay 84 ildir təxminən. İslam peyğəmbəri dedi, İlahi, sən o birisi peyğəmbərlərin, özlərin, ümmətlərinin, ömrülərin uzun eləmişdin. Onlar 200, 300, 400, 500 il yaşayırdılar və sənə 500 il ibadət eləyirdilər və 500 il ibadətin savabını qazanırdılar. Amma mənim ümmətim 50, 60, 70, 80 il yaşayır. Ömrülərinin hamısını da ibadət eləsələr, yenə onların ibadəti çox olacaq. Allah Qədir gecəsin
ve bu gecenin faziletin peygambere inayet eledi. Dedi, benim peygamberim, ben sana bir gece vermişim, ilde bir dene var ondan. Her kim o geceni ibadet elese, 1000 ayın ibadetinden üstündü. Eğer bir adam 10 il her oruçluqda Qadir gecelerin ahya saxlaya ibadet eliye, 84'ü ona vuranda neçə eliyer? Eğer 20 il bu işi görse, 30 il bu işi görse, Hazreti Nuh'in de ömründen çok, eğer bu adam ömr eləse, ondan yanıcına da çok gelir. Bak, Allah buyurur, ben Qadir gecesini size vermişim. Bu mübarek bir gecedir. Niye mübarekdir? Çünkü bu gecede xeyir var, bu gecede bereket var. Tenezzelul melaiketu ve ruh. Bu gece melakeler nazil olur yer küresine. Erşin melakeleri, göğlerin melakeleri, semavatin melakeleri nazil olur yere. Bi izni Rabbihim, Allah'ın izniyle. Onlar ne için gelirler yere? Onlar gelirler yeryüzünde hücceti ziyaret edirler. Peygamber vaxtında peygamberi ziyaret edirdiler. Peygamberden sonra Ali Aleyhisselam'ı ziyaret edirdiler. Hazretten soruştular, aha, biz ki bilmirük Qadir gecesi hansıdır? 19. gecedir, 21. gecedir, 23. Sen necə? Ağa buyurdu, mən necə bilməyə bilərəm? Halbuki mələkələr səhərə qədər gəlirlər, məni ziyarət eləyib gedirlər. Və indi əsrin imamı, öz zamanımızın imamı, İmam-ı Zaman əleyhissəlamı ziyarət edir. Onlar gelirler, imamı ziyaret edirlər. Onlar özleriyle xeyir getirirler, bereket getirirler. Ve bir de gelirler, hadisler buyurur ki, insanların gelen ile kadar talihlerin təyin edirlər. Ta gelen il bu vaxta kadar. Ruzuların təyin edirlər, ziyaretlerin təyin edirlər. Xoşbaxtlıqların, bədbaxtlıqların ona görə deyir, əhya saxla. Ayıq qal, oyaq qal. Onlar gəlib sənin talihini təyin eləyəndə görsünlər, sən Allaha səcdə eləyirsən. Və o talihdə onun dəxli var, dəxaləti var. Səlamun hiyə. Çox səlamət bir gecədir bu gecə. Quran buyurur. Səlamun hiyə. Selamet gecedi bu gece. Hatta metla'il fecr. Ta seher açılana kadar. Seher açılana kadar bu gece selametti. Neden selametti? Ne olur bu gece? Bu gece Kur'an nazil olur. Bu gece 1000 ayın ibadetinden üstündü. Bu gece melakeler nazil olur. Bu gece şeytanın kolları bağlıdır. Bu gece şeytanın kolları bağlıdır. Ve hem de melakeler selam getirirler. Selam verirler. Kime selam verirler? Öz birbirlerine selam verirler. Yeryüzünün imamına selam verirler. Ve yeryüzünde ibadet eleyen müminlere selam verirler. Ne güzel selamdı o selam, melakeler bize getirirler. Ne kadar lezzeti var o selamın.
Hoşa o insanların halına, bu gece melekeler ona selam verirler. Hoşa o insanların halına, bu gece melekelerin selamın başa düşürler. Hoşa o insanların halına, bu gece melekelerin selamın eşidirler. Hoş o insanlara, bu gece melekeleri görürler. Bilmirəm, kim görür, kim səsini eşidir, kim selamı bilir. Hoş o insanların halına, bu gecə mələkələrin selamından ləzzət aparırlar. Hazreti İbrahimə mələkələr gəldilər, müştuluq gətirdilər. Ya İbrahim, Allah sənə evlad müştuluğu verir. 80 ildi sənin evladın yoxdur. İbrahim deyir, onlar mənə müştuluq gətirdilər. Onlar gələndə mənə selam verdilər. Bu selamın ləzzəti, o müştuluğun ləzzətindən mənə çox idi. Çünki o bilir ki, mələkənin selamında nə qədər ləzzət var. Xoşa o insanlara bu gecə Allah qarşısında səcdə eləyirlər və səcdənin ləzzətin bilirlər. Bir nəfər getdi, bir qul almağa. Qədim alırdılar, satırdılar da. İmkanlı adamıdır. Gəlmişdi, seçdi, baxdı, bəyəndi. Bir qul gördü, bir gözəl oğlandı. Çağırdı, danışdı. Qul dedi, mən qəbul edirəm. Amma 3 dənə şərtim var mənim. Əgər bu şərtləri qəbul eləsən mümkündür. Dedi, nədir şərtin? Dedi, birinci şərtim budur ki, gündə namaz vaxtı olsa mən azadam. Bu bir şərtimdir. Namazın vaxtında mən azad olacağam. Heç bir işlə məşğul olmayacağım. İcazə verəcəksən ki, mən namazla məşğul olam. Dedi, icazə var. Bu şərtin qəbul. İkinci şərtin nədir? Dedi, ikinci şərtin budur ki, günüzlər mən sənin nə işim var buyur. Amma gecələr mən özümün. Dedi, bu şərtin də qəbul. Üçüncü şərtim də budur ki, mənim özümə müstəqil bir otaq verərsən. Dedi, bu şərtində qəbul. Gəldilər, baxdı otaqlara, dedi, hansını istəyirsən götür. Gəldi, baxdı, bir köynə otaqların birin bəyəndi. Kişi dedi, Moğla, onu alan. Dedi, yaxşı otaqların birini götür. Elə bil, xoşu gəlmişdi bundan. Dedi, yaxşı otaqların birini götür. Nə üçün bu qaranlıq, uçulmuş, köhnə, nəmişdik otağı götürürsən? Baxdı, dedi, əgər Allahın burdan nəzəri olsa, bura gülüstan olar. Mən buranı sevirəm. Dedi, buyur. Məşğul oldular işə. Bir gün Moğlanın qonaqları var idi. Gecə yarısına qədər oturublar, danışıblar, deyiblər, gülüblər, yiyiblər, içiblər. İndi qonaqları yola salır, onlar getdilər, bu gəlib həyətdə hava qəbul eləyir, qədəm vurur. Keçəndə otağın qapısından pəncərəsi var idi bilmirəm, qapısı açıq idi bilmirəm,
gördü bu kul ibadet eliyir. Ama bir nur sütun kimin bilmirəm göğdən gəlib buna ya bundan gedir göğə. Bir xeyli orada dayandı, baxdı buna, təəccüb elədi. Gəldi yoldaşına danışdı, dedi qəribə bir hadisə gördü. Ondan sonra danışdı yoldaşına. Sabah gecə ikisi də yatmadılar, gəldilər, baxırlar bunun otağına, amma bu bilmir buna baxırlar. Gördülər bir sütun göğdən yerə şaxır, ya yerdən göğə dirənir, başa düşmədilər. Amma bununla göğün arasında nur var, işıq var, nuranıdır. Bir də gördülər bu münacat eləyir, qəribə söz danışır Allaha. Deyir, ilahi, əvcəbtə aləyyə xidmətə mevlayi nəharən. İlahi, günüzlər məni öz mevlamə xidmət eləməyi vacib eləyibsən mənə. Çünki mən vaxtımı vermişəm ona. Vəlullah, əgər ona vaxtımı verməsəydim və vacib olmasaydım mən ona xidmət eləyəm, məştəğəltü illə fi xidmətikə leyli və nəhari. Mən gecəmi də, günüzümü də sənə xidmət eləyərdim, ibadət eləyərdim. Amma tüm günüzüm onunçudur, mən gecəmi sənə ibadət eləyirəm. İlahi, mənim üzrümü qəbul elə. İlahi, mənim üzrümü qəbul elə ki, mən vaxtımın hamısın sənə səcdə eləyə bilmirəm. Gördülər, bu necə bir insandır. Nə gözəl ibadət eləyir, nə gözəl söhbət eləyir. Nə nurani otağı var bunun. O ki, deyirdi, əgər Allah nəzər eləsə, bura gülüstandır, onu əməldə sübut elədi bu. Səhərə qədər baxdılar, sabahları çağırdı. Dedi ki, Əntə hurrun livəçillah. Səni Allah yolunda azad elədim. Get, həm gecəni ibadət elə, həm günüzü ibadət elə, day Allaha demə ki, ilahi üzrümü qəbul elə. Dedi, sən hardan bildin? Dedi, hər şeydən xəbərim var, iki gecədir mən sənə baxıram. Çox narahat oldu. Orada Allaha bir münacat elədi. Dedi, ilahi, kuntu əsəlükə ən la təkşifə sirri. Mən sevirdim ki, bu sirr sənlə mənim aramda qalsın. Mənim ibadətim. Sənin qarşında, mənlə sənin aramızda qalsın, sirri kimin qalsın. Fəizə kəşəftəhu, ilahi, indi ki mənim sirrimi açdın, kəşf elədin bunlara, fəqbizni iləyik, onda day məni istə gəlin məhzərivə. Da istəmirəm qalan burada. Sirrim açıldı. Allah qəbul elədi. Deyir, oturdu, uzandı, la ilahe illallah, rəhmətə getdi. Xoşa o insanların halına, dünyanın mənasını başa düşüblər. Xoşa o insanların halına, heyvaniyyətdən çıxıb insaniyyət aləminə giriblər. Xoşa o insanların halına, mələkələr onlara qulluq eləyirlər və bu gecə onlara salam verirlər, onlar salamın mənasını bilirlər. Həzrəti İbrahimə mələkələr salam verdilər, ot gülüstan oldu. Əgər bizə salam versələr, nə olar? Əgər bizə salam versələr,
Perverdigar alem bizi cehenneme aparmaz. Ona göre de buyurur, bax, Qədir gecesi belə bir gecədir. Bu gecə müminler neynəsə yaxşıdır. Bəzən soruşurlar, deyirlər, Qədir gecesi nə gecədir? Konkret bilmədim, deyir, mən bilsəm yaxşıdır ki, əza gecəsidir, yoxsa şanlıq gecəsidir, nə gecəsidir Qədir gecəsi? Məndən soruşurlar mını, dəfələrlə. Quran ona cavab verir. Quran buyurur onu, cavab verir ona. İsra surəsində 107, 108, 109-cu ayədə deyir bu gecə nə gecədir? Müminlər neynəsə yaxşıdır? Buyurur, qul peyğəmbər de, müminlərə denən. Aminu beh, evla tu'minu. İstəyirsiz Allaha iman gətirin, istəyirsiz Allaha iman gətirməyin. İnnellezîne utul ilme min qablihi izâ yutlâ aleyhim yahirrûne lil azqâni succada. O adamlar ki onların ilmi var. Onlar bilirlər ki Kur'an nazil olacaq. Onlar keçmişdə olan kitaplardan eşidiblər. Onlar ki gözləyirlər Kur'an nazil ola. Onlar Kur'an'ı karşılayarlar bu gecə. Necə karşılayarlar? Yahirrûne lil azqan succada. Azqan bilirsiniz nədir? Azqan cəmhaldır. Onun təkhali olur zəqən. Zəqən çəniyə deyərlər ərəblər. Çənə yani zəqən. Deyir, müminler bu gecə Qur'an'ı karşılayırlar. Elə ki gördülər, Qur'an nazil olur. Onlara Qur'an oxunanda, onlar üzü üstə düşərlər. Çənələri torpağa dəyər, səcdə eləyərlər onlar. Qur'an'ı o cür karşılayırlar. Və deyərlər, ilahi, sənin vədələrin həqqidir. Sənin vədələrin həyata keçməlidir. Və yəxirrunə lil əzqan və yəbkun ağlaya-ağlaya Qur'an'ı qarşılayarlar. Ağlaya-ağlaya. Yəbkun. Yəbkun buka sözündən gəlir. Buka ağlamağa deyərlər. Müminlər Qur'an'ı qarşılamağa gedəndə bu gecə ağlaya-ağlaya Qur'an'ı qarşılayarlar. Və yəziduhum xuşu'an. Bunların imanları çoxalar Qədir gecəsində. Xuşuları çoxalar bunların. Bu birinci vəzifə. Qədir gecəsində müminlər səcdə eləyərlər. Qədir gecəsində müminlər Qur'anı qarşılamağa gedirlər, ağlaya-ağlaya qarşılayarlar. Bir də buyurur ki, harda? Qur'an'ı harda qarşılayarlar? Qonaq gələndə necə gedirlər aeroporta? Qur'an'ı qarşılamağa hara gedərlər? Buyurur məcidlərə, Hüseyniyələrə. Yığışarlar orada, 50 gən məcidlərdə. Məcid Allahın evidir. Allahın evində Allahın Qur'an'ın qarşılayarlar. Qonaq qarşılamağa gedəndə görürsüz ki, köhnə paltarları çıxardarlar, təzə paltar giyərlər. Gedirlər qonaq qarşılamağa. Buyurur, nə qədər insanın pis xasiyyəti var, pis əxlağı var, onların hamısından tövbə eləyər. Quran qarşılamağa gedir. Çirkin paltarları çıxadır, tökür yerə. Yalan danışan adamdır. Su izən eləyən adamdır, haram yiyən adamdır, haram içən adamdır, harama baxan adamdır, naməhrəm məhrəm bilməyən adamdır, hicab bilməyən adamdır. Bunların hamısını tövbə eləyər, da gedir Qur'anı qarşılamağa.
وَتُوبُوا اِلَى اللّٰهِ Kur'an buyurur. Cemiyen hamuz tövbe eliyün. اَيُّهَا الْمُؤْمِنُونَ Ay müminler. O birisi ayede buyurur. يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا تُوبُوا اِلَى اللّٰهِ تَوْبَةً نَسُوحًا Nesuh tövbesi eliyün. Dediler ağa nesuh tövbesi nedir? Buyurdu nesuh tövbesi odur ki ürəkdən peşman olasan günaha. Ürəkdən. O ki günah eləyirdin, ürəkdən peşman olasan. Dilində də tövba deyəsən, bir də day o əmələ qayıtmayasan. Əgər belə eləsən, nəsuh tövbası eləyibsən. Həzrət misal vırdı bir dənə. Dedim, nəsuh tövbası istəyirsən, biləsən, nəsuh tövbası yanı bu. Əgər bir heyvanın sinəsindən sütü sağırsan, o süd bir də onun sinəsinə qayıdar. Mömin də günahdan tövbə elədi, day günaha tərəf qayıtməz. Heç vaxt. Ona deyərlər nəsuh tövbəsi. Ondan sonra buyurur, yaxşı, təmiz paltarlar giyin bu gecə. Quranı qarşılamağa gedirsiniz. Təmiz paltar ruhuza geyindirin. Ruhun təmiz paltarı nə mənədir? Salih əməllər. Ən yaxşı əməl bu gecə nədir? Onları elə. Bağışlamaq. Bağışlayın bu gecə. Hər kim sizə pislik eləyib bağışlayın. Hər kim sözünüzü danışıb, qibət eləyib, onların hamısını bağışlayın. Bəzən mənə məktub gəlir. Möminlər özü danışır. Bəzən zəng eləyirlər. Bəzi möminlər deyir, biz istəmirik səndən üzbəyiz bu sözü deyək, utanırıq. Qibət eləmişik, bizi bağışla. Bəzən məktub göndərirlər. Çox olur. Ki, mən utanıram, gələm özüm deyəm, mən qibət eləmişəm, məni həlal elə. Adın da yazmır. Bəzi adam əlamət yazır. Onların hamısını həlal eləyin sizdə. Əgər heylə bir adamız var, qibətüzü eləyən var, sözüzü danışan var, pislik eləyənlər var sizə. İmam-ı Səccad əleyhissalamın bir qulu var idi, onu azad elədi, dedi, ilahi, mən qulumu azad elədim, sən də məni azad elə. Onları həlal eləyin, onları bağışlayın. Ən yaxşı ibadətlərdən biri budur ki, barışın o adamlarla ki, küsübsüz. Bax, bunlar bu gecələrin ibadətləridir. Namaz da ibadətdir. Amma bax, bunlar salih əməllərdir. Baxın, görün, kiminlə küsübsüz? Adam var atası ilə küsülüdür. Adam var anası ilə küsülüdür. Adam var bacısı ilə, qardaşı ilə, eli ilə, qohumu ilə küsülüdür. Gedin onlarla danışın, barışın. Adam var evdə yoldaşı ilə, uşağı ilə məsələsi var. Zəng eləyin, çağırın, gedin, qapısından girin, sındırın özünüzü. Bax, bunlar salih əməllərdir. Bunlar ruhun nurani paltarlarıdır. Bu paltarları giyin, gedin Quranı qarşılamağa. Ehsan eləyin bu gecə, infaq eləyin bu gecə. Sədəqə verin bu gecə. Həzrət buyurur. Buyurur, bax, bunları eləyin. Nə qədər əlüzdən gəlir, eləyin. Ehsanın balacası da yaxşıdır, böyücü də yaxşıdır. Biri əyaq üstədir, du yeri verdi, mən yerimi verdim, o da ehsandır. Biri maşının istəyir saxlaya, sən tez yetişdin, denəcə sən burada saxla, mən aparıb uzaqda saxlaram. Heç yadıva düşmür ki, bunlar ehsandır. Bunlar hamısı ehsandır. Bir də görürsən küçələrdə, qırmızı işıqlarda, üç yollarda, dörd yollarda
Bu ona sığınal verir, çekil mən gedim, o buna sığınal verir, çekil mən gedim. İnşallah bir gün olsun ki, bu ona sığınal versin ki, evvel sen get, sonra mən gedim. O da buna sığınal versin, yok sen buyur, sonra mən gelirim. Bunlardır insaniyet, nuraniyet, ta gedə o yerlere çıxar. Odur ki buyurur, bak Qədir gecəsində nuranı paltarlar geyin, gedin Qur'anı qarşılayın. Və bir əməl də bu gecə var ki, o da budur ki, bir vəsilə tapın, vasitə tapın, o vasitə ilə Allah qapısına gedin. Sizi aparsın, sizə şəfaət eləsin. Bəzən görürsən, bir uşaqdır atasından küsüb, savaşıb getmir evə. Ya gedir, atası qəbul eləmir. Salıb çölə. İstəmir. Bu gedir bir hörmətli axsaqqal tapır, atasının ən yaxın dostun tapır, deyir, xahiş edirəm, gəl, mənim əlimdən yapış, məni apar atamın evinə. Sənin hörmətinə qoy məni qəbul eləsin. Peyğəmbər buyurur, buyurur, Əl-əimmətü min vuldil Hüseyn əleyhissəlam. Hüseyn və Hüseynin balaları, neçə imam ki var, 9 imam Hüseynin nəslindəndir, buyurur, Hum əl-vəsilətü iləllah. Bunlar vasitədirlər ki, insanları Allaha çatdıralar. Hazret buyurur peygamberin hadisidir. Men ahabba en yerkebe safinatan necat. Her kəs istəyir nicat gəmisin minsin və yastamsik bil urvetil busqa və möhkəm ipdən yapışsın və yatasma bi hablillahil metin və ən güclü bir ipdən yapışsın ki qırılmasın fəli yuvali Aliyen ba'di menden sonra Ali'ni sevsin ve li yu'ati aduvvehu onun düşmeninden uzaklaşsın ve li yetimme bil eimme imamların yolun geçsin onları tabeli celesin buyurur bak en yakşı vasıta bulardı bunların vasıtasıyla çatma olar bunlar vasıtadiler Allah buyurur vəbtəğu ileyhil vəsilə. Vəsilə bulardı. Peyğəmbər deyir vəsilə bulardı. Ona görə də buyurur bax bu gecə belənçi bir iş görün və bir də ki Qədir gecəsində dua eləyəndə mümkündür insan otura evdə də dua oxuya. O da yaxşıdır. Amma buyurur ki yədullah məl cəmaə. Cəmaət ilə olanda Cemaatla bir yerde dua eləmək o başka şeydir. İmam Sadık Aleyhisselam buyurur, Atam İmam-ı Baqir her vaxt bir çetinliğiyle üzləşəndə istəyərdi ki dua eləsin, aileni yığardı bir yere, deyərdi, mən dua eləyirəm, siz de amin deyin. Ondan sonra dua eləyərdi. İctimanən əgər insan dua eləsə, Əgər 10 nəfər, 100 nəfər, 1000 nəfər möminlər yığışalar bir yerdə dua eləyələr, o duanın qəbul olmağına ehtimal çoxalır. Bu gecə beləncə bir gecədir. Və Qədir gecələri əsasən, indi ya bu gecədir, ya 21-ci gecə, ya 23-cü gecə, heç fərqi yoxdur. Bax, bu əməllərin hamısı orada gələcək. Və bu gecənin əməllərindən ən əsas əməllər qusludur. İkincisi, dəfələrlə oxuyubsuz, eşidibsiz, bilirsiz, iki rəkət bu gecənin müstəhəbbi namazı var. Hər rəkətdə bir dənə əlhəmdi, yeddi dəfə İxlas, Qul huvəllahu əhəddi. İki rəkət qutarandan sonra bir dənə səcdə eləyəsən, Salamlardan sonra o səcdədə 70 dəfə deyirsən
Estağfirullaha ve etubu ileyh. O namaz çok mühim namazdır bu gece, Qadir gecəsində. İmam-ı Sadık aleyhisselam buyurur, herkes o namazı kılsa, hele ayağa durmamıştan Allah onun özün, atasın, anasın bağışlayar. Ondan sonra buyurur, bu gecenin əməllərindən 100 dəfə təsbih ilə Estağfirullaha Rabbi ve etubu ileyh. Onu deməkdir. Bu gecenin ibadetlerinden biri budur. 100 dəfə deyirsən, Allahümme l'an qatalata emiril mu'minin. İlahi emirul mu'minin, Ali aleyhisselamı öldürenlere lanet ile. Bu gecenin ibadetlerinden biri de odur ki, müstehabbi 100 rekat namaz kılırsan. 50 dənə 2 rekat. 100 rekat olur. Bəzi İslam rəhbərləri bizə öyrədiblər, deyiblər, əgər bir adam 6 günün qəzasını qılsa, həm boynundan qəza götürülüb, həm də Allah o 100 rəkətin savabını verər. 6 günün qəzası 6-nı vursun 17-yə, olar 102 rəkət. O da ola bilər. Və bir də bu gecənin ibadətlərindən budur ki, insan Qur'anı ala başına, Qur'anı qarşılamağa gedir. Dua mərasimi ki, inşallah burada icra eləyəcəyik, o dua mərasimində iştirak eləyə. Çox böyük fəziləti var. İmam-ı Hüseyn əleyhissəlamın ziyarətinin də böyük fəziləti var. Həzrəti Ali əleyhissəlamın bu gecə zərbətlənən gecəsidir. Qızı Ümmü Kulsum deyir ki, bu gecə atam mənim evimdə iftara qonağıdır. Deyir, mən gətirdim iftar vaxtı, açdım sufranı, çörək gətirdim, süd gətirdim, duz gətirdim. Deyir, baxdı mənə, dedi, qızım, indiyəcən görübsən ki, atoğun sufrasında iki cür yemək ola. Kızım, Peygamber mənə dedi ki, kızına danışır. Kızım, Peygamber mənə dedi ki, bir gün Cəbrəil gəldi mənim yanıma. Mənə dedi ki, ya Resulallah, yerin şahlığın, dəfinələrin, xəzinələrin, hər nə var gətirmişəm sənə. Peyğəmbərli gün də yerində savabından da azalmayacaq. Onları da istirəm verəm sənə. Allah buyurub. Deyir, dedim ki, Peyğəmbər. Deyir, dedim ki, Cəbrəil, sonra nə olacaq? Mənə dedi ki, ya Resulallah, sonra insanlar dünyasını dəyişəcək. Axırı ölümdür. Deyir, Peyğəmbər Cəbrəilə dedi ki, əgər axırı ölümdür, onda mən bunların heç birisini istəmirəm. Mən istəyirəm ki, bir gün mənim olmaya ac qalan, Allaha yalvaran mənə ruzi ver. Bir gün ola, yiyəm, Allaha nemətlərinə görə şükür eləyəm. Qızım, o Peyğəmbərin əlində böyümüşəm mən. İndiyəcən məcər görübsən, mən iki cürə yemək yiyəm. Gəl bunun birini götür. Deyir, mən də getdim, südü götürdüm, Həzrət duzla çörək yedi. Amma çox az yedi. Deyir, neçə gün qabaq da ondan soruşdum, qardaşımın evində idi iftara. Orada soruşduq ki, ya əmir əl-müminin, çox az yiyirsən. Dünən iftara iki tikə, üç tikə çörək yiyibsən, bu gün də iftardır, iki tikə götürürsən.
Ne için? Diye dedi ki, Ceddün Peygamber mene haber verip, benim şehadetime az kalır. İstemirəm ki, mən dolu qarınla dünyamı dəyişəm. Mən hazırlaşıram bu işe. Səhərə qədər deyir, ibadət elədi. Allahümme barik lana al-maut. İlahi, ölümü mənə mübarək elə. Səhərə qədər deyir, münacat eləyir. Evdə otumuz. Allahümme barik lena min liqaik. İlahi, mən ki sənlə görüşməyə hazırlaşmışam, bu görüşü mənə mübarək elə. Baxır göyə ibadət eləyir. Qardaşım İmam Həsənə dedim ki, çıx cinə soruş day sən, mən soruşa bilmirəm. Dənən xeyr ola, otumursan evdə. Hey baxırsan, münacat eləyirsən, Əli Əleyhisselamın münacatıdır bu gecə. Dey qardaşım Həsən getdi, sual verdi, ağa nə əcəb oturmursan? Nə əcəb belə münacat edirsən? Elə bil ki, bu gecə istisnai bir hal görürəm səndə. Dedi ki, oğlum, indi bir neçə dəqiqə məni yuxuya apardı. Yuxuda gördüm mən, Cəbrəil iki dənə daş gətirdi əlində, Kəbənin üstündə saxlamışdı. Əbu Qubeysdən götürdü o daşı. Əbu Qubeys Kəbənin yanında bir dağdır, yekə bir dağdır. İki dənə daş gətirdi Cəbrəil, Kəbənin üstündə vırdı bir-birinə, daş un kimin oldu. Bütün evlərə töküldü, səpildi. Deyə dedim, ata, bu yuxunu sən necə yozursan? Deyə dedim ki, yozması budur ki, mənim ömrüm qutarıb, mənim ölməyimdən bütün evlərə qəm dolacaq, qüssə dolacaq. Möminlər qüssəli olacaqlar mənim şəhadətimlə, mənim ölməyimlə. Ondan deyir, ta sübh oldu, getdi, sübh azan dedi məsciddə, yatanları oyatdı. Namazı başlayandan sonra birinci rəkətin, birinci səcdəsində Həzrəti Əli əleyhissəlamın ixtida eləyənlər səsini eşitdilər. Fuztu və Rəbbil Kəbə, and olsun Kəbənin Allahına rahat oldum. Onda gördülər Əlinin mehrabi doldu qanına. Bismillah və billah və əla milləti Rəsulillah. Əli əleyhissəlam Quranın ayələrini oxuyur. Mehrabda qanın içindədir. Ondan sonra deyir, gördük Əli əleyhissəlam minha xələqnakum və fiha nu'idukum və minha nuxricukum tarətən uxra. Torpaqdan yaratmışıq. Torpağa qaytaracaq sizi, genə də torpaqdan sizi dirildib məhşərə gətirəcək. Bu ayələri oxuyur, amma qanın içindədir. Möminlər yapışdılar, İmam-ı Həsən əleyhissəlam özün yetirdi, Həzrətin başını aldı dizin üstünə. Amma Ümmü Kulsum deyir, mən gördüm, göydən səs gəlir, Cəbrəil məlakələr səsləyir, təhəddəmət vəllah, Erkanul huda, vallah and olsun Allah'a, hidayetin sütunları uçtu harab oldu cemaatin başına.
aleyke ya Esselamu aleyke ya Resulallah. Esselamu aleyke ya Esselamu aleyke ya Fatıma Zahra ya Seyyidetin Nisa'il Alemin. Esselamu aleyke ya Aba ya Abdillah el-Husayn. Esselamu aleyk ya المؤمنين يا أبا الحسن يا أمير المؤمنين يا خلق يا سيدنا ومولانا إنا يا توجعنا واستشفانا وتوسلنا بك إلى الله وقدمناك بين يدي Hacatına ay elinin aşıkları ya vecihan indallah eşvalana indallah ay ses güzel kurban ya vecihan. Ses salıp kavni mekavne peyki hallav geceli Kufede zerbetlenir baştan namaz üzde elin Cebrail'in sautu salmış erşufa tenin dinevi bir an olup katlül emire el-Mu'minin kaşedip sauti eşitcek ağlayıp ümmül benin kavnine kalt
sultan olup meher al bir demire hünen müçtaba avara kaldı dalgı davruldu Hüseyin Kufa şehrinde kılıçlandı Ali Yelmür tezav yetri bitre kabriden ay Ali'nin aşıkları Kufa şehrinde kılıçlandı Ali Yelmür tezav yetri bitre kabriden navrahat oldu Mustafa Kabe feryat eyledi ya sabatub merve safa havline arş üstte sab çekmiş melekler ağladı cennete gavre çeküpler hızı köser ağladı nütkiden düştü hudaya nautiki kur'animiz kavne garg oldu ya kermez her imanimiz hamid olsun ya aldı bir namert elinden gör şehir merdavnemin saf pozan Heyber yıkan Moğlan'ı bir ferd öldürüp Raudi merdi bir nefer mel'un namert öldürüp bilmürem bu nem teşavbühdi Nişan mülzemin oğlu kılıçla her mele tiro keman hazırsan bu namaz üstte veli asgar su üstte verdi lay lay vala lay lay ay aman ey bu namaz üstte Asgar su üstte verdi can Ger düşübdür nautigim Kur'an bu yerden ütgiden Oxlanıb orada Ali adli Su üstte hülgüden Parçalanmazdı eğer Baştan bu yerde bu taraf Parçalanmazdı eğer Baştan bu yerde bu turab Şamiyan kudret tapıp bir çare olmazdı rubab İnci de bilmezdi herkes Zeynep'i bendu tenab Olmasaydı ger Ali Mescidde şemşire hedef Kerbela'da esgar olmazdı yakın tirad Bolalar mı öldürenler Gettiler Moğlan'ı burada Ferş içinde menzile Az kalanda o menzilem Şiir-i Huda geldi dile Zeynep'im korkar eğer indi beni görse bile İstürem Zeynep bu haldam Mürteza olsun görmesin Bir gelim içre o mezher öz ata olsun görmesin Seyyidin başımdaki hancar yarasın görmesin Görmesin hancar de güp savgıyı kovser başına Özün öldürer balama ay, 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 ay. Kavş oleydün Kerbela deştinde ey mire hüney Ekber'in ceddi abavda heymiye yalgız Hüseyin Bir Ali adıyla salıbdur toprağa kovmeşiyem Ahuba veyla düşüp şuro kıyamettür hiyem Katlı kavha göz dikip yol gözleri ahli harem Erze dürteş nar ganyem Küsmüsen menden Ali Gel bacın kurban dahi su istemem senden Ali Ali Ekber'imi öldürdüler ay, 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 ay. Gördüler almış kucağı yine oğul Neşin ataya Başak o
bir yanam, şemşir galhan bir yere, başa kubdur bir yanam, şemşir galhan bir yanam, nolcavan oğlum bu havlette gören eyler ata, katre katre hey damır, çavçil üdünden kan yere, heymede koydu ebade ekberin sultan yere, Ali Ekber mi öldürdüler meclisin aksakalları, yedi kadem kalmış, ele ki balanın sesi geldi heymelere, Hazret elim vurdu beline, yüzün tuttu Zeynep'e, sarı seslendi bacı Zeynep, day belim sındı hey vay evala. O koca seyyid savarıl düzül cenahem geldi bala balinine ele küzül cenahü denendi yere yetti kadem kalmış sürüne sürüne geldi Ali Ekber cenahü zeti üstüne ah muhasinin boyadı oğul kanine seslendi Ali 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 alem dünya bede kel afa day senden sonra kül oldum bu dünyanın başına ay bala zaman balamı öldürdüler ay Ali derdi bir derman olan derde deva sen tanrım bu bir zikrim seni ben her nefesinde çağıram oldu ölenin kalbi yanar ay olmadı yana can veren de gelsin babine ele ki hanım Zeynep dahil oldu kovdu ye katlı kahve gördü şimrileyin çekmelerle meramın koyuldu ağanın sinesine dedi dayan aman bir dayan koy arzusuna getirin koy bir de balalarının başın üstüne getir maydan balaları gelsin gördünler ayı çekil kenarıda dur ellerin başı üstte çekilmesin başın keserem dizim üstte hey vay garbaga vay ele ki sarmanlar gitti şimrileyin gitti hanım Zeynep dahil oldu kov diye katlı kahve ey Hüseyin'in aşıkları o yaralı başı aldı kucağına dodakların koydu yaralı dodakların üstüne seslendi ey eş minasinde veren can bacın ölsün ha kim kesti susun başı bir daldan bacın ölsün gözler hamid etsin ya söz yok yaralı maksadu menzure çatıp sansın olma böyle ahli haramı gözden atıp zangın hamid etsin ya Allah hamdan kabul eylesin inşallah. Herkesin Kur'an'ı var, açsın, Kur'an'ı elinde saklasın. Aziz kardeşler, hazırlaşın inşallah duanı okuyak, duanı başlayak. Bazılar için mümkündür, hava istiyorlar içeride. Bazılar için mümkündür, narahattılar, darıçkanlıktı.
Amma hər halda inşallah Allahın rəhməti ilə, məğfirəti ilə, Allah öz əcri ilə bu zəhmətləri savaba çevirər inşallah. Həm bismillah ilə, həm bir salavat ilə, həm bir istiğfar ilə dualarımızı başlayacaq. Çünki müstəhəbb idi insan duanın əvvəlində bismillah ilə başlaya, tövbə ilə duanı başlaya, üzü qibliyə, möminlər hamısı üzü qibliyə əyləşün, hamını dua eləyin inşallah, hacətlərinizdən möminləri dua eləyin, giriftarları dua eləyin, iltiması dua deyənləri dua eləyin, uzaq yerlərdən zəng eləyiblər, xahiş eləyiblər, yəqin ki, sizə də zəng eləyənlər olub, mənə də sifariş göndərənlər var, uzaq-uzaq yerlərdən, Moskvadan hətta, İrandan, başqa yerlərdən iltiması dua eləyiblər. İnşallah onların da hacətin bu gecə sizin aminləriz, dualarınızın nəticəsində Allah bizi onlardan da xəcalət eləməsin inşallah. Bütün dünya müsəlmanların dua eləyin. İslam yolunda zəhmət çəkənlər, şəhid olanlar, onları da nəzərdə alın. Rəhmətə gedənlərimiz, atalarımız, babalarımız, nənələrimiz, el, qohum, qəbilədən üzü torpaqda olanlar, onların hamısını nəzərdə saxlayın. Mənim yadıma düşdü, bəzi möminlərdən bildir bizlə burada var idilər, neçə il burada olublar, amma bu illəri onlar torpaq altındadılar. Şübhəsiz ki, onların gözü bu məclisdə var. İnşallah onların da ruhuna bu məclisdən Allah feyzi aid eləsin, onları da nəzərdə tutun. Duadan qabaq mən möminlərə deyirəm, onlar ki, zəng eləyiblər, məktub göndəriblər, həlallıq istəyiblər, onların hamısını mən həlal eləmişəm. Ana sütü kimin həlal olsun inşallah. İnşallah siz də məni, möminləri hamısını həlal eləyin və dua eləyin inşallah. O möminlər ki, iltiması dua deyiblər, hacətləri var, çətinlikləri var, narahatçılıqları var, sizə, mənə xəbər göndəriblər, xahiş eləyiblər, onların da hacətlərin inşallah nəzərdə tutun. Xəstəxanalarda möminlərdən var, müsəlmanlardan var, onların hamısını inşallah nəzərdə alın, umumən xəstələrin hamısı xəstəxanalardadılar, evlərdədilər, əlləri çatmır gələlər, onları da nəzərə alın. Bəzi mömin dostlarımız var, uzaq səfərlərdədilər, onların mən bilirəm bu gecə ruhları buradadır. Bəzi mömin dostlarımız şofir işləyirlər, cəminən işləyirlər, onların ürəkləri buradadır. Özləri burada ola bilməyiblər. Bəzi mömin dostlarımız var, onlar əskərlikdədilər. Onlar da gedəndə xahiş eləyiblər bizdən, onları dua eləyəc inşallah. Onları da yadınızdan çıxartmayın. Nə qədər iltiması dua eləyənlər, nə qədər möminlər var, bütün İslam dünyasının olan çətinliklərin hamısını nəzərə alın. Və bütün möminlər harda dua oxuyurlar, o birisi məsciddərdə, o birisi Hüseyniyyələrdə, o birisi ölkələrdə, uzaq ölkələrdə, onların da hamısını inşallah nəzərdə tutun, onlar da inşallah bizi dua eləyərlər.
İltimas-ı dua Allah hamıdan kabul eylesin inşallah. Kur'an ellerinizde açık. Bismillahirrahmanirrahim. أستغفر الله ربي وأتوب إليه. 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 اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم أسألك بكتابك المنزل وما فيه وفيه اسمك الأكبر وأسماؤك الحسنى وما يخاف ويرجى أن تجعلني من عتقائك من النار. Kur'an-ı Ruzi bütün koyun başuza. Herkesin ne haceti var ne niyeti var eleyebilir. Onu Allah'a desin. Yavaş yavaş ürəyində deyə bilər, yavaş yavaş dilində deyə bilər ki, başqası eşitməsin. Allahumma Allahumma bihaqqi bihaqqi هذا القرآن هذا القرآن وبحق وبحق من أرسلته من أرسلته به به وبحق وبحق كل كل مؤمن مؤمن مدحته مدحته فيه فيه وبحقك وبحقك عليهم عليهم فلا أحد فلا أحد أعرف أعرف بحقك بحقك منك منك. Bu andılar ki var, bu andıları mən deyirəm, siz də məndən bircə deyin, ahəmlikdə oxuyaq. Hamımız bir yerdə 10 dəfə hər birisin deyəcəyik. Siz də məndən deyin. Bikə ya Allah. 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 Bikə ya Bikə ya Allah, bikə ya Allah, ilahi, ilahi, bi Muhammedin, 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 bi Muhammed
sallallahu sallallahu aleyhi aleyhi ve alihi ve alihi ve sellem ve sellem ilahi ilahi. Bu gece Hazreti Ali aleyhisselamın münacatı istisnai bir münacatdır. Bu gece Hazreti Ali aleyhisselam münacat edir ve Allah'ı Ali'nin adına and veririk ki 10 defa o Hazretin adın dilimizde zikr edirik. Allah o yaralanan başa xatir bizim dualarımızı kabul eylesin inşallah. İlahi bi'aliyyin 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 bi'ali alayhi salam İlahi, İlahi. Bu ad içi getirirəm, bu ad Qədir gecəsinə aiddir. Peyğəmbər buyurdu, hər kəs Fatiməni tanısa, Qədir gecəsini dərk eləyə bilər. Hər kəs istəyir Qədir gecəsini dərk eləyə, Allah Qədir gecəsinin savabını verə, o gərək Fatiməni tanıya. Fatimə Qədir gecəsidir, Peyğəmbər buyurdu. Fatiməni Allah sevir. Yeganə qadındır ki, o ibadət eləyəndə Allah göm məlakələrinin içərisində fəxr eləyirdi. Allah dedi, mənim mələkələrim, mən hicabları çəkirəm qırağa, baxın mənim bəndəmə görün necə mənə ibadət edir. Həzrət buyurdu ki, qızım, Cəbrəil sənə deyir, nə istəyirsən? Dedi ki, atacan, denən, mən Allahın cəmalın, ondan başqa hissad istəmirəm. Dedi, kızım, qiyamətin günündə də Cəbrəil səndən soruşacaq ki, ya Fatimə, nə istəyirsən? Onda deyəcəksən ki, ilahi, məni sevənləri bağışla. Ondan sonra yenə soruşacaq, ya Fatimə, dayı nə istəyirsən? Mənim balalarımı sevən şiələri bağışla. Ondan sonra Cəbrəil soruşacaq, dayı nə istəyirsən qiyamət günü? Deyəcəksən ki, bizim şiələrimizi sevən insanları da bağışla. Ona görə də Əli əleyhissalam özü də Fatimiyə təvəssül eləyirdi. Özü də Fatimiyə təvəssül eləyirdi. Allah özü istədi ki, onun qəbri bilinməsin. Bunu Allah özü istəyir. Bir böyük alimdir, Ayətullahili üzmadir, müştəhiddir. Deyir, bir müddət, uzun müddət dua elədim ki, Ali aleyhisselamı yuxuda görəm. Axırda Allah qismət elədi. Yuxuda gördüm, dedim, ağa bilirsən ki, neçə müddətdir mən səni istəyirəm yuxuda görəm? Bir dənə sualım var. Fatimənin qəbri hardadır? Deyə ağa buyurdu ki, onu soruşma.
Allah istemir ki o bilinsin. Kim istiyor Fatıma'nı ziyaret eliye? Üç yerden birinde ziyaret eleyebilir. Üç yerden birinde. Ve kim istiyor ki Fatıma'nı ziyaret eliye? Qumda Fatıma-i Məsumeni ziyaret eləsin. Özü vəsiyyət elədi. Dedi, ya Ali, məni gecə yarısı dəfn elə. Mən vəsiyyət elirəm sənə. Heç kimə də xəbər eləmə. Onlar istirlər gəlin mənim meydimə namaz qılmaqla özlərinə şərafət qazanalar. Yox. Gecə yarısı öz evimdə balalarımla mənə qusul verərsən. Odur ki, Həzrət bu işi gördü. Dedi, xəbər eləyin, deyin ki, meydi aparmayacaq. Hamı getsin evinə. Gələnlərin hamısı getdilər. Elə ki, hamı getdi, gecənin yarısı oldu, qaranlıq gecə, ondan sonra Əli əleyhissalam oğlu İmam-ı Həsəni, İmam-ı Hüseyni çağırdı, dedi, get Əmin Səlmanı çağır, denəncə kömək ilə atama, istirməydi, dəfn eləyə. Əsma deyir, mən su tökürdüm, Həzrət özü quslu verdi Fatimiyə. Mən su tökürəm, Əsma deyir, Həzrət özü quslu verir. Quslun yarısında gördüm, Həzrət əllərin çəhdi. Gəldi, sökəndi duvara, gördüm Həzrət möhkəm ağladı. Dedim, ağan nə üçün ağlayırsan? Dedi, Əsma, qoy belə deyim də. Əlim yetişdi dedi taziyanələr yerinə. Əsma Zəhranın yaralarına əlim dəydi, ay Zəhra, ya Zəhra. Ağa buyurdu quslu verəndən sonra balalarım, gəlin anozla vida eləyim. Biri-biri gəldilər, vida elədilər. Amma axirdədi gördüm Hüseyn gəldi. Dayandı nənə bərabərində, ay ana. Dedi ana, and ola atamın həqqinə. Ana, and ola cəddimin ruhinə. Ana, əgər məni sağlığın kimin qucağına almayasa, elə ağlara. Onda de gördüm kəfənin bəndi açıldı. Ya Zəhra. Zəhrasına qolların saldı Hüseynin boynuna.
gördüm yavaş yavaş değil, mezlum balam layla. Eğer zenci olsun, andola Zehra'ya, andola Hüseyin'in canına, evinde dağlayacaksa. Ele güzen geldi, neneyle kol boyun oldu. Ali and içeydi, gördü Hüseyin geldi, ananın ayak tarafına. Bele nenenin ayaklarını kucakladı, yüzün koydu Zehra'nın ayaklarına. Görersen Hüseyin niye yüzün koydu nenenin ayaklarına? Niye görersen Hüseyin nenenin ayaklarından öptü? Dedim nene, ayak gibi öpürem. Nene ayak gibi öpürem. Kerbela'ya tez gelesen ay nene. Dedim Kudaya göresen bu nur ne menedi? De yakınlaştım otağın içine. De gördüm dört tane hanım o tenurun döresinde dolanıp ağır layla yine. De kulak astım gördüm evlenizi hanım de kimse bize de hem var kurban.
I'm
dərdə çıxar. Ay səhsə qurban bir də. Qoyum nə noy, qoyum nə noy. Yürdün ay səhsə qurban. İlahi, be Fatimete, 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 be Fatimete. Salamullahi salamullahi aleyha aleyha ilahi ilahi bil hasani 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 bil Hasan alayhi salam ilahi bil Husayn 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 عليه السلام إلهي بعلي بن الحسين عليهم السلام إلهي بمحمد بن علي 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 محمد ابن علي بمحمد ابن علي عليهما السلام إلهي بجعفر ابن محمد بجعفر ابن محمد بجعفر ابن محمد عليهما السلام إلهي بموسى
Musa ibn Ca'far. Götürün başınızdan, elə bu halda hər nə hacətiniz var Allaha deyin. Hətta dilinizdə də deyə bilərsiniz, amma yanınızdakı eşitməsin. Allah hamıdan qəbul eləsin, iltimas edin. Buyurun, əyləşin, bu gecənin bir dənə duasından birini oxuyuram, mən balaca duaların birindən, bir də ki, ziyarətləri oxuyaq inşallah. Axırda inşallah dua eləyəcəyəm, siz də amin deyəcəksiniz inşallah. Əsas dualarımız ondadır.
Allahumma ec'al fîmâ tegzî ve tukaddiru min el-emr el-mahtûm ve fîmâ tefruku min el-emr الحكيم في ليلة القدر وفي القضاء الذي لا يرد ولا يبدل أن تكتبني من حجاج بيتك الحرام المبرور حجهم المشكور سعيهم المغفور ذنوبهم. Bu duada deyirsən ki, ilahi, bağışlanmış hacılardan məni qərar ver, həccə nəsib elə, həm həccə gedim, həm də həccidə həccı qəbul olunmuş insanlardan. Gedək inşallah qismət olsun, orada ehram bağlayaq. Allaha, Allaha orada ləbbeyk deməyin ləzzəti var. Allah bu ləzzəti bizə başa salsın, qismət edilsin. Gedənlər bilirlər, həccin miqatda gərək paltarı soyunasan, ağ paltar giyəsən, ehram giyəsən. Orada gərək ləbbeyki insan deməsə möhrüm olmaz. Möhrüm olmasa Məkkiyə qoymazlar girək. Qoymazlar, kim qoymaz? Allah icazə verməyir. Hər kəs ləbbeyki deməsə möhrümdür. Hər kəs möhrüm olmasa Məkkiyə girə bilməz. Məscidül Hərama gedə bilməz. Kəbəni ziyarət eləyə bilməz. Ləbbeyk Allahumma ləbbeyk. Ləbbeyk Allahumma ləbbeyk. Ləbbeyk Allahumma ləbbeyk. Ləbbeyk Allahumma ləbbeyk. Ləbbeyk la شريك لك لبيك إن الحمد والنعمة لك والملك لا شريك لك لبيك. İlahi, bizi bu ilin hacılarından qərar ver. Vəc'al fîmâ təqzî və tüqəddirû ən tutîlə umri və tüvəssə aləyyə في رزقي وتفعل بي. Bütün hacətlərimizi Allahdan istəyirik ki, hacətlərimizi mərhəmət eləsin inşallah. İmam Hüseyn əleyhissəlamın ziyarəti Qədir gecələrində çox fəzilətli bir əməldir. Və bu ziyarəti mən oxuyuram, inşallah siz də mənlə. Allah hamıdan qəbul eləsin, Allah qismət eləsin inşallah. Kərbəlada Qədir gecəsi olaq və İmam Hüseyn ağanı yaxından ziyarət eləyə. Əs-səlamu aləykə, əs-səlamu aləykə, yəbnə Rəsulillah, yəbnə Rəsulillah. As-salamu alayka, as-salamu alayka, ya
ابن امير المؤمنين يا ابن امير المؤمنين السلام عليك السلام عليك يا ابن الصديق يا ابن الصديق الطاهرة الطاهرة فاطمة فاطمة سيدتي سيدتي نساء العالمين نساء العالمين السلام عليك السلام عليك يا مولاي يا مولاي يا أبا عبد الله يا أبا عبد الله ورحمة الله ورحمة الله وبركاته أشهد أنك قد أقمت الصلاة وآتيت الزكاة وأمرت بالمعروف ونهيت عن المنكر وتلوت الكتاب حق تلاوته وجاهدت في الله حق جهاده وصبرت على الأذى في جنبه محتسباً حتى أتاك اليقين أشهد أن الذين خالفوك وحاربوك والذين خذلوك والذين قتلوك ملعونون على لسان النبي الأمي وقد خاب من افترى لعن الله الظالمين لكم من الأولين والآخرين وضاعف عليهم العذاب الأليم أتيتك يا مولاي يا مولاي يا ابن رسول الله يا ابن رسول الله زائرا زائرا عارفا عارفا بحقك بحقك مواليا مواليا لأوليائك لأوليائك معاديا لأعدائك مستبصرا مستبصرا بالهدى بالهدى الذي الذي أنت أنت عليه عليه عارفا عارفا بزلالة بزلالة من خالفك من خالفك فاشفع لي عند ربك عند ربك برا او yerdi ki eğer yakında olsa insan müstehab idi gedə ürəyin yapışdıra Hazretin mübarək qəbrinə hər ürək İmam Hüseyn əleyhissalamın qəbrinə yapışsa Allah o ürəyə oti haram eləyibdi Assalamu alayka Assalamu alayka ya hu
hüccetallah la hüccetallah fi erzihi ve semaihi sallallahu sallallahu ala ruhike ala ruhike at-tayyib at-tayyib ve cesedike at-tahir ve aleyke s-salam ya Mevlaya rahmetullah ve berekatuh Hazreti Ali Ekber Ağa'nı ziyaret edirik gurbeten ilallah. Esselamu aleyke Esselamu aleyke ya Mevlaya ya Mevlaya ve ibne Mevlay ve rahmetullah ve berekatuh la'anallahu men zalemeke ve la'anallahu men qataleke ve za'afa aleyhim el-azab el-alim. Ne kadar Allah yolunda şehit olanlar var, hususiyle Kerbela şehitleri ve hemçinin öz şehitlerimiz Azerbaycan'da Qarabağ şehitleri ve bütün ülkelerde Allah yolunda şehit olanların hamısının ruhun niyet edirik, belə ziyaret edirik. Esselamu aleykum. Esselamu aleykum. Eyyuhassiddiqun. Eyyuhassiddiqun. Esselamu aleykum. Esselamu aleykum. Eyyuhasshuhada. Eyyuhasshuhada. Es-sabirun. Es-sabirun. Eşhedü ennekum. Eşhedü ennekum. Cahattum. Cahattum. Fi sabilillah. Fi sabilillah. Ve sabertum. Ve sabertum. Alel azâ. Alel azâ. Fi cembillah. Fi cembillah. Ve nesahtum. Ve nesahtum. Lillahi. ولرسوله ولرسوله حتى حتى أتاكم أتاكم اليقين اليقين أشهد أنكم أشهد أنكم أحياء أحياء عند ربكم عند ربكم ترزقون ترزقون فجزاكم الله عن الإسلام عن الإسلام وأهله وأهله أفزل أفزل جزاء المحسنين وجمع وجمع بيننا بيننا وبينكم وبينكم في محل النعيم في محل النعيم. Ahir ziyaretimiz Hazreti Ebelfez Ağa'nın ziyaretidir. Allah hamdan kabul eylesin inşallah. Tezlicen perverdigar alem hamımızın ellerimizi Hazreti Ebelfez Ağa'nın zarih-i mübarekine çattırsın inşallah. İltimas-ı dua. Esselamu aleyke Esselamu aleyke ya ibn amir el mu'minin ya ibn amir el mu'minin. Esselamu aleyke Esselamu aleyke eyyuhel abd eyyuhel abd الصالح الصالح المطيع المطيع لله لله ولرسوله ولرسوله
اشهدو انک قد جاهدت و نصحت و صبرت حتی اتاک الیقین لعن الله الظالمین لکم من الاولین والآخرین و الحقهم بدرک الجحیم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله اند ور رخ مقربین درگاه و پروردگارا سن اند ور رخ عزت و قدرت و جبروت و شوکت و پروردگارا سن اند ور رخ عرش ملاکلرنا پروردگارا سن اند ور رخ فرش ملاکلرنا پروردگارا سنی اند ور رخ رحمت ملاکلر و پروردگارا سنی اند ور رخ کعبیه پروردگارا سنی اند ور رخ مکیه مدینیه پروردگارا سنی اند ور رخ صفایه مرویه پروردگارا سنی اند ور رخ منایه عرفاته پروردگارا سنی اند ور رخ معصوم انسانلارا الله پیغمبرلر و الله معصوم امام‌لارمزا خاطر پروردگارا سنی اند ور رخ بو گجه علی علیه السلامین مناجاتینا پروردگارا سنی اند ور رخ علینین öz qanına boyanan saqqalına پروردگارا سنی اند ور رخ علینین منشق olan باشنا پروردگارا سنی اند ور رخ کربلا شهیدلرینا پروردگارا سنی اند ور رخ قرآن و سنی اند ور رخ ماه مبارک رمضان و سنی اند ور رخ قدر گجلرینا پروردگارا سنی اند ور رخ سنه عبادت الیان بندلره الهی اول دعامیز بودی اللرمیزی نا امید قیترمه الهی آمین دیین دعالری دلری لال öldürمه الهی ölenlerimizi غریق رحمت اله الهی عاقبتمیزی ختم به خیر اله الهی گناهلارمزا قلمی افتت الهی عزتمیزی علمیزدن الما الهی مسلمانلارا خدمت الینلری منصور اله
Allah xiyanət eləyənləri zəlil elə. Allah İslami ölkələri, torpaqları işgal eləyənlərə lənət elə. İlahi işgal olan torpaqları, Qarabağ torpağın, Fələstin torpağın, Nəcəfi Kərbəlanı tezlicən azad elə. Pərvərdigara, Qədir gecəsində istədiyim bəndələrə hər nə verəcəksən, bizə də inayət elə. İlahi xəstələrimizə şəfa inayət elə. İlahi nəzərdə olan xəstələrə şəfa inayət elə. İlahi onlar iki ürəkləri istircələlər, amma gələ bilməyiblər, hamlarının hacətlərin rəva elə. İlahi onlar iki vədə vermiş uxdu eləyək, hamısının dərdinə dərman elə. İlahi bizdən iltiması dua eləyənlərin hacətlərin rəva elə. İlahi hamımıza tövfiq taət inayət elə. Bu'd məsiyyət inayət elə. Husn-i aqibət inayət elə. Ölən günə kimin ruzi halal bi minnət mərhəmət elə. Allah verdi gün nimətləri əlimizdən alma. Allah bu ayın feyzindən bizi bir nəsib eləmə. Qədir gecəsinin feyzindən bizi bir nəsib eləmə. Allah axir Ramazanımız qərar vermə. Allah onlar iki iltiması dua deyiblər, hacətləri var. Nəzri deyiblər, səndən hacət istirlər. Allahlığın xatirinə bizi onlardan xəcalət eləmə. Pərvərdigara dualarımızı qəbul elə. Pərvərdigara əhli qəbristanə rəhmət elə. Pərvərdigara ömrümüzə bərəkət inayət elə. Allah malımıza bərəkət inayət elə. Allah nəslimizə bərəkət inayət elə. Allah bizi Kərbəlayı eləməmiş öldürmə. Allah bizi bağışlamamış qəbrə aparma. Allah ölən günümüzü bizə mübarək elə. Allah qəbrimizi bizə mübarək elə. Əli əleyhissəlamin nuri vilayətindən bizi ayrı salma. Allah xalis olan salamlarımızı imam-ı zəmanımızə çatdır cinan. Allah xəstələrə, xüsusən xəstəxanalarda olan xəstələrə şəfa inayət elə. İlahi, onlar iki ailə qurmaq istəyirlər, imkan yoxlarıdır. Özün onların bu əmrlərinə zəmin fərahəm elə. Pərvərdigara, onlar iki evlad istəyirlər səndən tezlicən, salih evlad onlara inayət elə. Allahlığın xatirinə İslami ölkələrə, müsəlmanlara öz rəhmətüvi, bərəkətüvi nazil elə. Pərvərdigara, izzətimizi əlimizdən alma. Pərvərdigara, imam zəmanımızı bizdən razı elə. Həzrətin zuhurində təcil elə. Pərvərdigara, tövbələrimizi qəbul elə. Allah tövbələrimizi qəbul elə. Allah bizi şeytan şərrindən, nəfsi əmmarə şərrindən məhfuz elə. Pərvərdigara, imam zəmanımızın zuhurində təcil elə. Haqq Muhammedin və alih və bi haqq surətil mübarəkətil fatihəti məhəssələbat. بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين
بسم الله الرحمن الرحيم.